2016-cı il sentyabrın peşinde sonuncu nömrəmiz çıxıb. O çağdan bəri azadlıq ışığı görmür. Çıxmayan qəzetdir. Üstəlik artıq hamı bilir, Qasitin bizə borcu 70 min manata yaxın borc. Bu borclar ödənmədi, üstəlik qəzet çıxmadığına görə heç yerdən gəlir, gəlmədi. Ona görə artıq bizə xəbərdarlıq olundu ki, əgər ödəmirsinizsə, biz də sizi ofisə buraxmırıq. İndi xeyli vaxtı ofisə gedə bilmirik, hərə öz evində. Eyni zamanda 2016-dan bəri işçilər də demək olar ki, hamısı dağılışıb, müxtəlif idi. Kim harada iş tapıb, gedib orada işləyir. Kimisi də işsizdir, heç düzəməli bir-birimizdən də xəbər tuta bilmirik. Ayrı düşmüşük, pərən-pərən düşmüşük. Belə, yəni bu dəqiqə azadlıq, kollektiv olaraq belə bir şey yoxdur. Çox təəssüf. Qəzetin və Azərbaycan Saatının digər əməkdaşı Xalid Qarayev sutkalıq inzibati həbsə atılmışdı və bu vaxt Qənimət Zahid belə bir çağırış etmişdi ki, kim könüllü surətdə əməkdaşlıq eləyə bilər. Onda mən təbii ki, razılığımı vermişdim. Yəni, həmin əməkdaşlıqla bu tərəfə, yəni bizim Azadlıq qəzeti ilə əməkdaşlığımız davam elədi. Mən bunu işləməyə açığı saymıram, çünki qəzetin saytı vaxt-vaxtında yenilənmir, operativ məlumatlar qoyulmur. Könüllü prinsip əsasında bu dəqiqə demək olar ki, iş gedir. Kiminsə ürəyindən keçir yazı qoymaq, ürəyindən keçir yazı yazmaq, yazır. Yaxud kimsə bizim işçilərdən, ya kənar adamlardan, azadlığa bu və ya başqa şəkildə bağlı olan adamlardan kimsə Facebook səhifəsində bir hansısa cəlb edici status yazırsa, onu məqalə formasına salıb sayta yerləşdirir. Ya özümüz hərdən birdən yazırıq. Eyni zamanda başqa sayta baxan, vaxtilə baxan işçilərdən kimlərsə yenə o davam elətdirir o işi, müxtəlif deyək ki, yerli mənbələrdən, istər yerli, istər xarici mənbələrdən materiallar götürüb sayta yerləşdirir. Saytda indi iş prinsipi belədir. Yəni, yenə deyirəm ki, bu təbii heç kimi qane eləməyən bir işdir ki, o onu sayt kimi də heç adlandırmaq adama biraz belə qəribə gəlir. Yəni, sayt belə qəzet kimi işləyə qurum olmalıdır, çevik. Sayt əslində qəzetdən də çevikdir, operativ hər şeyi orada yerləşdirə bilirsən, amma bugün o yoxdur. Bu yaxınlarda bir şikayətçi müraciət eləmişdi. Mən məcbur oldum, ona dedim ki, Nərimanov parkına gəl, yəni orada açıq havada çəkiliş elə. Bu açıq havada çəkilişimiz bəlkə də bir Nərimanov ərazisində bütün ərazini, məsələn, gəzdik. Parkın ortasında çəkmək istəyir, yox, burada kənar adamlar olur. Bəzən başqa adamlar gəlib deyir ki, siz məni çəkirsiniz, mən buradan keçirəm, məni çəkirsiniz, buna uyğun gəlmir. Yəni, o vətəndaşla bağlı şikayəti mən çəkmək üçün ən azından bir iki saata qədər vaxt itirildi. Hətta evin özündə də, məsələn, bir də görsən kənardan, qonşunun evində, məsələn, nəsə təmir işləri gedib, direlin səsi gəlir. Və yaxud da küçədən təcili yardım keçir, onun səsi gəlir. Yəni, evlə, hətta evlə də ofisdə fərqi var. Gənc yazarlar gəlirdi bizə. Zarafatlar da olurdu, yadımdadır. Elçin Səlcuq var idi bizdə, rəhmətlik. Gündüz Tahirli, onda biz baş redaktor idi. Bir nəfər sınaq müddəti deyirlər. Bizdə işçilər gələndə sınaq müddətinə işə götürülürdü. Bir ay, iki ay, üç ay, indi baxır ona hansı müddətə. Sınaq müddətinə işə götürülürdü. Sınaq müddətində əgər özünü doğruldurdusa, artıq o ştata keçirilirdi. O təzə gələn işçilərdən birinə demişdi ki, bəs Gündüz Tahirlinin əsas şərtlərindən biri odur ki, kim hüquqnaməni bilsə, babası, Mirzəli Əkbər Sabir Gündüz Tahirlinin babası idi. Kim o babasının şeirini bilsə, o ştata götürüləcək. O adam inanmışdı ki, doğrudan hüquqnaməni əzbərləmək lazımdır. Belə şux zarafatlar vardı redaksiyada. Yaxşı, yaxşı günlər idi. Heyf ki, əlimizdən aldılar. Çox təəssüf. Qəzetin hazırda 3 əməkdaşı həbsdədir. Yəni, Seymur Həzi, o vaxt həm Azərbaycan Saatının, həm də Azadlıq qəzetinin yazarı olaraq şərlənib həbs olunmuşdu. Bundan sonra qəzetin digər iki bölgə müxbiri, yəni İsmaillı üzrə, İsmaillı zonası üzrə bölgə müxbiri Elçin İsmaillı və Cənub bölgəsində Ziya Əsədli
Onlar hər ikisi şərhlənərək həbs olunurlar. Yaxında qəzetlərlə bağlı bir yazı hazırlayırdım. Qəzet köşkünə gedmişəm, deyirəm ki, filan qəzetlər necədir, indi ki, o, bilirsiniz də, köşklərdə satılır, o, əsas da onlar mini market oxşayır, heç qəzet köşkünə oxşamır. Deyirəm, hansı qəzetlər yaxşı satılır? Bir 20 qəpik olanlar yaxşı satılır, o ucuz deyir, onu alırlar o şeyə, meyviyazada istifadə eləməyə, 40 qəpik edirlər, deyir, biraz çətin satılır. Görün, qəzet nə ilə ölçülür?